Müasir yaradıcılığımızda bu artıq bizim davamlı şəkildə istinad etdiyimiz bir alətə çevrilib ki, bu da yəni qaçılmazdır. Əgər bunu əvvəllər xüsusi peşə sahibləri, mütəxəssislər istifadə edirdisə, artıq bu geniş kütlələrə açılıb. Ümumiyyətlə insanların belə bir qorxusu var ki, generativ süni intellekt bizim yaradıcılığımıza mənfi təsir göstərir, bizim işimizi əlimizdən mi alacaq, suallarını özlərinə verirlər. Ancaq bu qrafik dizayner kimi mən öz işimdə generativ süni intellektdən davamlı istifadə edən bir adam kimi bunun hələ ki xüsusi bir maneəsini görməmişəm. Əksinə bunun bir çox halda rutin işləri avtomatlaşdırmasını görmüşəm. Məsələn, biz davamlı şəkildə istifadə etdiyimiz bir alət var, Adobe Photoshop. Photoshop'u götürsək, orada əvvəllər biz hər hansı bir kompozisiyanı düzəltmək üçün, fotomanipulyasiya eləmək üçün stock saytlara müraciət edirdik. Oradan müxtəlif fotolar, qrafikalar əldə edirdik. Amma hal-hazırda generativ süni intellekt bizə imkan verir ki, bu işi, yəni o axtarışa sərf elədiyimiz böyük bir zamanı çox kiçik bir vaxta sığdıraq. Yəni deyək ki, 1 dəqiqə ərzində, hətta daha az 30 saniyə ərzində bizə lazım olan fotonu və yaxud da qrafikanı əldə edirik. Ondan da başqa qrafik dizaynı götürsək əgər, burada nə kimi çətinliklərimiz var? Tutaq ki, bir foto və yaxud da poster və yaxud da hansı bir qrafik üzərində işləyirdiksə, orada hər hansı bir yeri dəyişməyə çalışırdıqsa, burada lazım olan yenə də fotonu və yaxud da qrafikanı tapmaq, rəng korreksiyası eləmək, montaj eləmək, yəni ən azından 1 saat, 2 saat bizim vaxtımızı alırdı. Amma indi Loreal ipuçları vasitəsilə çox qısa bir zamanda həyata keçirə bilirik və bu avtomatik şəkildə həm rəng korreksiyasını eləyir, həm ora uyğun qrafikanı tapır. Təbii ki, hal-hazırda müəyyən problemlər var ki, bəlkə də o bizi 100% başa düşməsə də 60-70% bizim yazdığımız orada mətni bu geniş dil modelləri sayəsində, yəni large language models deyilən bir termin sayəsində neyron şəbəkələr bunu həyata keçirə bilirlər. Bu barədə bizim işimiz çox əslində rahatlaşıb, rutin işlərin avtomatlaşması baş verib. Və mənə elə gəlir ki, bu ümumiyyətlə təzə bir şey deyil əslində. Süni intellekt anlayışı bizim həyatımızda əslində uzun müddətdir var. Hətta biz Google axtarış motorunu götürsək, yəni uzun illərdir ki, biz onu istifadə edirik və bu da hardasa süni intellektdir. O bizim əvəzimizə bizə lazım olan informasiyanı axtarıb tapır. Lakin bu müasir bizim generativ süni intellekt adlandırdığımız texnologiya ki var, bu onun bir daha üst səviyyəsidir ki, bu artıq bizi başa düşür və özü öyrəndiyi məlumat bazası əsasında bizə yeni mətnlər, qrafikalar, hətta videolar generasiya eləyə bilir. Müasir generativ süni intellekti götürsək, bunun tətbiq sahəsi çox genişdir. Hətta məsələn mən öz işimdə bunu istər qrafik dizaynı tətbiq edirəm, istər səsin bərpasında tətbiq edirəm, hər hansı bir fon musiqilərinin bərpasında, səs effektlərinin generasiyasında, səs klonlaşdırılması olsun, videonun böyüdülməsi olsun, fotonun keyfiyyətinin yaxşılaşdırılması, oradakı deyək ki, küyün, noise'in aşağı salınması, cızıqlar, ləkələr varsa bunların təmizlənməsi, bulanıqlıq varsa bunun kəskinləşdirilməsində istifadə edirəm. Ondan da başqa məsələn təkcə biz fotodan, dizaynla bunları kənara qoysaq, başqa yaradıcılıq sahələrinə baxsaq, tutaq ki, götürək oyun sənayesi. Məsələn, oyun sənayesində bir neçə qol var ki, deyək ki, burada oyunun ümumiyyətlə ssenarisinin yazılmasıdır, dialoqların yazılmasıdır, personajların orada artıq süni zəkasının olmasıdır. Deyək ki, əvvəllər bot anlayışı var idi də, yəni onun avtomatlaşdırılmış konkret addımları var idi. Amma indi ona süni zəka yeritməklə artıq oyunçunun özünü necə aparmasına o qarşılıq verə bilir. Özü müxtəlif fərqli dialoqlar formalaşdıra bilir.
oyun prosesində özünü təkmilləşdirə bilir. Yəni bir növ özünün artıq zəkası burada var. Bundan da başqa mətndən artıq 3D modelə çevrilmə var ki, məsələn əvvəllər çoxlu buna resurs tələb, vaxt tələb olunurdu ki, hər bir lap xırda detallar olsun, xırda personajlar olsun, müxtəlif ağac ola bilər, dekorlar ola bilər, binalar ola bilər. Hər biri modelləşdirilirdi və buna böyük bir zaman tələb olunurdu. Lakin indi mətndən 3D-yə çevrilməsi təbii ki, burada detalizasiya çox da yüksək olmasa belə gözə daha az çarpan modellərin avtomatik generasiyası prosesi bu rutin işləri avtomatlaşdırıb. Burada da təbii ki, şirkətlər sürət qazanırlar. Burada onların artıq büdcələri daha sərfəli edirik, başa gəlir. Bu kimi məsələlər var. Ondan başqa film sənayesi bu artıq tətbiq olunur. Deepfake texnologiyası, məsələn, ulduz müharibələrində bu tətbiq olunub. Deyək ki, məşhur filmlərdən Blade Runner-da bu tətbiq olunub. Köhnə aktyorun videosu əsasında üzünün dəyişdirilməsi. Bu kimi proseslər var. Ondan sonra moda sənayesində artıq bu tətbiq olunmağa başlayıb. Ev interyeri, eksteryer həlləri, storyboardların generasiyası, hətta bununla indi komikslər yazılır. Hətta əsərlər belə deyək ki, ChatGPT-nin əsər yazanlar var belə deyək. İndi bunu nə qədər əsər adlandırma olar, olmaz bu başqa bir müzakirədir ki, biz onu da qorxular və yaxud da bu yaxşıdırmı, mənfidirmi, yoxsa pisdirmi, buna da indi gələrik. Amma görünən odur ki, müasir yaradıcılığımızda bu artıq bizim davamlı şəkildə istinad etdiyimiz bir alətə çevrilib ki, bu da yəni qaçılmazdır. Əgər bunu əvvəllər xüsusi belə peşə sahibləri, mütəxəssislər istifadə edirdisə, artıq bu geniş kütlələrə açılıb. Hətta deyək ki, biz yaşlı nəsli biraz texnologiyadan uzaq insanlar kimi adlandırsaq belə, onların belə həyatında bu yer alır. Məsələn, deyək ki, mən ətrafımda çox yaşlı nəsil nümayəndəsi görürəm ki, Remini adlı bir proqram var, onu telefonlarına yükləyirlər. Orada köhnə fotolarını, daki üzləri belə deyək, bərpa eləyirlər, daha yaxşı formaya salırlar, rəngləndirirlər və yaxud da Snapchat yükləyirlər, orada biraz cavanlaşdırırlar özlərini və s. kimi müxtəlif süni intellektin təqdim etdiyi funksiyaları yararlandılar və yaxud da köhnə şəkillərini rəngləndirirlər. Bu kimi məsələlər hətta yaşlı nəslin belə həyatında yer alır. İndi bunun bayaq dediyimiz kimi qorxuları nə ola bilər və yaxud da mənfi cəhətləri nədir? İndi biz görürük ki, ümumiyyətlə yaradıcılıq sənayesinin müxtəlif yerlərində bunun əleyhinə olan insanlar da var. Tutaq ki, bunun əleyhinə çıxan ssenaristlər da var ki, məsələn Amerikada bu yaxınlarda gördük, bir çox ssenaristlər mitinqlər keçirdilər, onlar aktyorlarla qoşuldular. Bunun əleyhinə çıxan tutaq ki, musiqiçilər də var, bunun əleyhinə çıxan alimlər də var və ən böyük əleyhdarları bunun deyəlim ki, rəssamlardır. Çünki hal-hazırda bunun ən yaxşı nəticə göstərdiyi yerlərdən biri də rəsm və illüstrasiya sahəsidir. Yəni hal-hazırda Midjourney, Stable Diffusion, Adobe Firefly, DALL-E kimi texnologiyalar, neyron şəbəkələr istənilən insana imkan verir ki, orada girsin, promptu daxil eləsin, lazım olan sözü yazsın, lazım olan stili əlavə eləsin. Yəni istənilən olmasa belə bir çox tanınmış rəssamların janrında və yaxud da təsvir incəsənət cərəyanlarının stilində, üslubunda lazım olan təsviri əldə eləsin. Eləcə də bunun əleyhinə olan müəyyən fotoqraflar da var ki, onlar belə sənətlərinin hardasa itəcəyini və yaxud da daha az tələbat olacağından qorxurlar ki, burada da müəyyən qədər həqiqət var. Məsələn, bayaq dedik, stok saytların, hal-hazırda stok saytlara olan tələbat demək olar ki, bir xeyli aşağı düşüb. Və stok saytlar hal-hazırda nə edirlər? Öz bazaları əsasında, tutaq ki, Shutterstock artıq AI modelində çıxardıb ki, öz bazası əsasında artıq süni intellektin köməyi ilə yeni fotoların generasiyasına da yer verir. Və bunu tətbiq edəməyən şirkətlər də artıq bilirlər ki, bu gələcək iqtisadiyyatın formalaşmasında öz şirkətlərinin gələcəyində bu addım atmasalar
yəni bazar payını itirə bilərlər. Ona görə bu məcburiyyəti hiss eləyirlər. Biz məsələn fotodan danışdıq və fotonun burada da bəzi mənfi cəhətləri də var. Məsələn, biz hal-hazırda gedən müharibələrdə belə yenə də istənilən insana bu açıq olduğu üçün fake fotolarla çox tez rastlaşa bilirik. Hətta ən son məsələn müharibələrdən biri bu Qəzza müharibəsi, İsrail-Fələstin müharibəsində nə qədər fake fotonun yayıldığını gördük ki, bunları da detekt eləmək adi insan üçün çox çətindir. Ancaq bizə fayda tərəfdən baxsaq, görərik ki, bunun bizə faydası da əslində böyükdür və yaxın gələcəkdə biz bir çox rutin saydığımız sahələrin sıradan çıxacağını və artıq insanların yeni ixtisaslara yönələcəyini görürük.